Azərbaycan Zəngəzur dəhlizi ilə bağlı işlərə davam edir. Türkiyə tərəfi də yaxın zamanlarda bu işlərə başlayacaq. Muğan TV xəbər verir ki, bunu Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri Əbdülqədir Uraloğlu İstanbulda keçirilən Türk Dövlətləri Təşkilatının Multimodal Nəqliyyat və Logistika Forumu çərçivəsində deyib. Nazir Ermənistan ərazisində Zəngəzur dəhlizi ilə bağlı müəyyən fəaliyyətlərin olduğunu qeyd edib. Ümid edirəm ki, Azərbaycan, Türkiyə və Ermənistan olaraq bu məsələləri qısa zamanda reallaşdıracağıq. Röya Ağayeva, Cavid Əhmədov, Muğan TV.